Salam, hər vaxtınız xeyir. Əziz, gözəl, xanım, xatın, sevimli Nərgiz Butik izləyiciləri. Biz sizi Nərgiz Butik Əhmədli filialından salamlayırıq. Məzar Rüstamın 144 ünvanına. Bu dəfəki çəkilişimizi birinci mərtəbədən elədik. Çünki tam indi isti-isti. Yeni, çox qəşəng belə bir mövsümə uyğun, çox rahat belə bir dəstər, libaslar almışıq. İstədik ki, sizlərə onu təqdim eləyək, məlumatlı olasınız. İlk öncə, baxın, belə bir çox yumuşaq materialda belə bir ikili dəstə almışıq ki, ağ-qara fonlarda üzərində olan qırmızı kant dəstimizə xüsusi fərqlilik gətirir. Yəni, qırmızılarla möhtəşəm kombin edə bilərsiniz. Ölçü aralıqlar 42-48 bədən aralığında və bu cürə gözəlliyin qiyməti sizlərə endirimli qiymətlə 100 manata təqdim olunur. Növbəti bir modelimiz isə mənim həqiqətən də belə deyim də, yeni bu kolleksiyanı əldə eləyən kimi Türklər demişkən bayıldığım bir modeli oldu. Həqiqətən bu modelin həqiqətən yəni materialına söz ola bilməz. Bir anlıq o deyirləri insana istilikdə sərinlik gətirən çox yüngül bir materiallı bir modeldir. Gördüyünüz ki, arxa hissəsinin belə bu şıbqaları, qol hissəsinin bu şıbqaları bu dəstimizə xüsusi incəlik gətirir. Ölçü aralıqları 42-48 bədən aralığında qiyməti 100 manata. Daha sonra növbəti bir modelimiz mövsümə uyğun. Nəzərinizə çatdırım ki, baxın, belə bir model, kətan material və üzərindəki qırmızı rənglə belə deyim də, aplikasiyası olan bu libaslarımız sizlərə həm rəhlilik gətirir, həm konfort gətirəcək, həm də bədənizə rahatçılıq gətirəcək və bu modellərimizin də ölçü aralıqları 42-48 bədən aralığında dəyişir. Qiyməti 100 manat. Və bir də nəzərinizə çatdırım ki, əziz xanımlarımız, bax, təqdim elədiyim bu gözəllikləri, bu modelləri siz bizim hər 4 filialda rahatçılıqla əldə edə bilərsiniz. Gördüyünüz kimi xaki rəng, material pambıq, ölçü aralığı 42-48, qiyməti 100 manat. Daha sonra bir modelim, eynən belə deyim də, bu, mən də sizlərlə bir yerdə tanış oluram. Belə bir modeldir. Əksəriyyəti bir az boho stildədir. Rahatlıq, konfortluq, mövsümə uyğun, belə deyim, fərqlilik. Baxın, arxa hissəsində belə bir detayı var. Və qırmızılarla, belə deyim, bir çırtaları olduğundan adama belə daha xoş gələn bir libaslardır. Və belə bir model, bu modelimizin isə digər öncəki modellərdən fərqliliyi var. Bir balaca elastikliyi var və pambıq plaşovqalıdır. Yəni, belə nəzərinizə çatdım, tam deyə bilmədim ki, necə bilmədim də sizlərə necə deyim. Amma çox rahat, çox konfortlu bir libasdır. Yan hissəsində cibləri var. Bel hissəsi yüngül kəsməlidir. Amma bədəndə möhtəşəm oturuşu var. Çünki indi hal-hazırda qəbul eləməyimizdə məhsulu artıq əldə eləyən xanımlarımız oldu. Magazində olan xanımlar. Və belə bir havalı-havalı bir libası sizlərə təqdim eləyim. Çox rahat bir libası, həm rəngi, həm forması, həm də ümumiyyətlə gördüyünüz ki, üzərində belə bir kəməri var. Ölçü aralıqları 42-48 bədən aralığında. Daha sonra xaki rəngi, xaki yox, belə deyim, tünç kök rəngi və üzərində də belə fosfor rəngi ilə kombin olmuş ətək ağla olan kətan materiallı bir libas. Ölçü aralığı 42-48 bədən aralığı, qiyməti 100 manat. Daha sonra qarı rəngi sevən xanımlarımız üçün belə bir libas, arxa hissəsində aplikasiyası gördüyünüz kimi və fərqli bir, tərzli bir modeldir. Həqiqətən çox qəşəng, rahat, konfortlu bir modeldir. Bu cürə rahatçılıq sizlərə 100 manata təqdim olunur. Və belə bir libasımız, daha sonra baxın, belə bir formada bir libasımız var. Materialı çox yüngül, ştapel deyil, amma belə çit də deyil, belintilsin, çox yumuşaq materialı var. Bu modelimizin də qiyməti 100 manat, ölçü aralıqları 42-48 bədən aralığında dəyişir. Daha fərqli, daha tərzli və belə deyim, tulum sevən xanımlarımız üçün bu modelimiz də sizlərə gəlsin. Belə cibli bir modeldir, geniş, rahat, konfortlu, həqiqətən möhtəşəm bir modeldir. Baxın, materialın rahatçılığını belə bir, mən belə bir əstirəndə də siz özünüz rahatçı hiss edəcəksiniz. Ölçü aralıqları 42-48 və bir də nəzərinizdə çatdırmaq istəyirəm. Bu sarafanlarımızın bizlərə artıq rəngləri gəlib, ölçüləri gəlib, qiymətləri 110 manat, ölçü aralıqları 42-48 bədən aralığında dəyişir. Və bir də belə bir ştapel materiallı libasımızı sizlərə təqdim eləmək istəyirdim ki, bu libasımız daha kilolu xanımlarımız üçündür. Qiyməti modelimizin 85 manatı. Və sonda də
da böyle maksi uzunlukta olan ştafel materialda libaslarımızı sizlere təqdim eləmək istəyirəm ki, məlumatlı olasınız, gələsiz seçimlərinizi edəsiniz və nəzərinizdə çatdırmaq istəyirəm ki, gördüyünüz bütün bu modelləri siz bizim hər 4 filialda rahatçılıqla əldə edə bilərsiniz. Əgər yaxınlaşa bilmirsinizsə, misal üçün Əhmədli filialına yaxınlaşa bilmirsinizsə, istədiyiniz modelin şəklini skrin edin, ünvanınızı və ölçünüzü qeyd edin. Ən qısa zamanda biz sizlere siparişlərinizi çatdıracaq. Bunun üçün sadəcə 051-416-0009 nömrəsinə yaza bilərsiniz. Odur ki, nə qədər ki ölçülərimiz var, modellər məhdud sayıdadır, yaxınlaşın, modelləri əldə edin. Hər birinizin yolunu gözləyirik. Əziz xanımlar, buyurun, gəlin.